300-dən çox sahibkar Lənkəranda bir araya gəlib. Belə ki, regional tərəfdaşların inkişafı layihəsinin növbəti toplantısı bu rayonda keçirilib. Kiçik və Orta Biznesin İnkişafı Agentliyinin təşkilatçılığı ilə keçirilən toplantıya Bakı və Lənkəran Astara İqtisadi rayonuna daxil olan rayonlardan sahibkarlara maliyyə resurslarına çıxış imkanları, bu sahədə mövcud dövlət dəstəyi mexanizmləri müzakirə edilib. Həmçinin sahibkarlara göstərilən dəstək və xidmətlər, o cümlədən dövlət tərəfindən verilən güzəştli kreditlər, subsidiyalar nəzərdə tutulan yeniliklər barədə danışılıb.